Ay bacı, mən barışdırmaq istəyirəm, ey sizi. Yox, xahiş edirəm, mənim bəy, elə deməyin, nə deyim, yox, müharibə olub, bir-biri vurub öldürüblər. Barışmaq olar, amma bir yerdə yaşamağa yer. Niyə yoxdur? Boşalmalıdırlar. Siz nə danışırsınız, siz ailələri birləşdirin, siz nə yiyin? Biz istəyiniz də birləşdirin. Mən barışdırın, siz də yiyin. Bayramın yerində düz seçmirlər, deyir ki, bayram deyir ki, ayrılsam da, deyir ayrılıram da, uşaqlarıma aliment verməyəcəm. Deyir mən boşanmıram. Ona görə də ayrılmamalı. Bu yanaşma da doğru deyil. Bircə deyək, qoy bu xanım da. Barış deyəsən, barışmısın. Ayrılırsan, uşağa aliment verirsən. Deyəsən, alimətdə vermirəm axı. Barışmıram, onsuz da. Yox, deyir uşağıma alimət vermirəcək sən. Alimət verir, uşaqlarımı saxlayım. Bəlkə alimət verir ki, uşaqlarımı yedizdirmə edəcək. Alimət istəmirəm səni. Ay, qız, bir şaxçın. Bir şaxçın yaşasın. Mən burada neyinə məl olsun? Ay, Lalə xan, biraz söndürdən danışın, siz eşidək. Ağzını açıb hər sözü, bunu neçə milyardan... Uşağa sən baxmaq istəyirsən. Bəli, mələk. Onda sən götür o alimət verirsən sən. Bayram. Elə də olur da, qanun derə də var. Bayram öz dediyin deyir, amca. Ay, xanım, danışda, danış eşidir. Nə deyirəm? 3 dənə uşağın məsuliyyəti var sənin üzərində. Nə fikirləşsən sən? 3 dənə uşağı alimentisən. Nə qədər pul qazanırsan ki, o 3 uşağı alimenti... Maşallah, 140 mat. Digər kişilər kimi, digər aliment məsuliyyətindən yayılan kişilər kimi. Mütləq, qadın haqlı çıxmalıdır ki, uşaqları götürsün. Acığı tutanda desin, aliment alacağım səndən, boşanıram. Belə şey olur. Hər bir halda bu uşaqların məsuliyyəti var ortalıqda. Atanın da, ananın da məsuliyyəti var. Uşaqlar saxlanılmalıdır hər bir halda. Ona görə də ata birbaşa aliment ödəyəcək aydın məsələdir. Haradan alsın ödəsin? 400 manat məvacib alır. Biz burada belə deyə bilmərik. Onda digər aliment ödəyəcək o qadını nətər ikinci həyat yoldaşı? Hələ o sübut olunmuyor. Əgər bunların nigahları poz olsa, bir dəqiqə çox xahiş edirəm. O hələ sübut olunmuyor. Nəyinə qızqarlı krizlər? Xoşqarəm xanım, mən bu masalaya... Atalı qəbul eləyirsiniz. Hüquqi qiymət verim. Əgər... Bu şəxslərin nigahları pozulsa, əgər uşaqlar ananın yanında saxlanılsa, bayramdan uşağın saxlanılması üçün hər uşağa 220 manat yaşayış minimumu haqqında Azərbaycan Respublikasının qanunun tələblərinə əsasən 220 manat. Mən tamaşaçılardan rica edirəm, daxil olun, sən axtarırım, səhifəsinə siz də yazın. Mən deyirəm, bu ailə barışsın. Amma mən deyirəm ki... Siz nə deyirsiniz? Boşansın ya barışsın? Daxil olun, sən axtarın səhifəsinə. Mən deyirəm ki... Kirlərinizi yazın. Buyurun, Sehran bəy. Mən deyirəm ki, əgər biz burada bu ailəni barışdırsaq belə, bunların gələcəkdə bir ailə kimi bir yerdə yaşama imkanları çox az. Çünki qadın hegemonluq eləyir. Bəli. Xeyr, mən boşanmaq istəyirəm. Qadın diktəyir. Digər tərəfdə. Ay, mən sizi necə başlayacağım? Mənim göz yaşıcam. 10 ildə, 1-ci ilində çıxıb gedəkdə, 3-ün niyə doğurdun bayramdan? Mənim atam işçəli yox, suyu yox, şəraitsiz bir yerdə qalır. Sənin atan dedi ki, mənim qızım ölkə ucuna qoylası deyil. Atam belə deyil. Mənim atam ən yaxşı atadır. O mənim bir yaxşı atadır. Xeyr, bilirsə o qorxur ki, uşaqlar onun üstünə qalır, ona görə eləyir o. Bax, tutaq ki, aldığın aliment istəyirsən. Digər tərəfdən də, Gülnaz xanım. Gülnaz xanım, özür istəyirəm. İstəyirəm saxlayacaq. Gülnaz xanım, özür istəyirəm. Bu qədər kişilərin hüquqlarını bu qədər tapdalamaq olmaz. Yazıq deyil bəs bu. Bəs qadın var. Qadın bayram edib 3 uşağı. 3 uşaqdan doğub tökür ki, alimentin sayını çoxalsın. Otursun istirahat edin də. Uşağı tək mənim uşağımdır. Uşağı atanda da qınırsın, saxlayanda da qınırsın. Ana uşağını dünyaya getirsin, saxlamalıdır. Sən uşağa baxacaq durumda deyirsən. Mən uşağımı ölərəm də bıraxmaram. Siz onu bilirsiniz, ölərəm də. Sən uşağı nə tərbiyə verəcək səni? Yox, o tərbiyə verəcək. Bir dancıdan barışmağa hazır idin, başladın, ailənizdə ortamda nə var tökün ortaya. Ailənin içində nə varsa, ailənin içində qalmalıdır. Vermirəm uşaqlarım, animedin istəmir, verməsin, gücü yoxdur, verməsin, mənə lazım deyil. Sənin davan başqa dava deyil. Mənim davam odur ki, boşanmaq istəyirəm, başa düşürsün. Niyə, niyə, nə səbəb? Kefdən boşanmaqsın, kefdən. Mən deyim də sənə, sən kişi nəvaziş istəyirsən, ona qadın nəvazişi göstərmirsən deyə, o da səndən kişi nəvazişini kəsib. Mən mənə efirə bağlasınlar. O qədər.
Bağlayın bunun anasını efirə. Mənim xalanın nömrəsi var orada verin. Niyə xalanı, ananı bağlamışsın? Sən çox maaş olanda da arvad ola bilməmsən, az maaş alanda da arvad ola bilməmsən. Mamam danışsın ki, o nələr eləyir. Mamam dağıdıb da elə evini. Mamam dağıdıb. Verin, Lalə, verin də sizi, verin oğlu. Bayram, çox sağ ol mikrofona görə. Bu ailənin proqnozu negativdir, pesimistdir. Bunlar ailə olmayacaq. Gələcəyi yoxdur. Buna görə də... Valla, mən sizdən fərqli olaraq... Buna görə də 660 madını hesabla uşaqların pulunu ver, hazırlaşmalar. Uşaqları dünyaya gətirəndə düşünmək lazım idi ki, onları ödəməlisən. Və salam. Ya bu qadın boşanmaq istəyir və aliment almağa da haqqı var. Uşaqları sən tək baxa biləcəksən. Baxmıram. Baxa bilərsən. Təbii baxacaq. Bu vaxtı kimi 14 gündür. Gəlib oturub orada yeri istəyir, otaqlı yemək, pulu. Bu uşaqları 14 gün mən baxmışam. Nə oldu bu vaxtı ki, mən uşaq... Sən baxmışsam, ona baxım uşaqla. Mənim xalım dünə yemək... Bunun başını doldurublar bu gecə. Bunun başını doldurublar. Mən sənə yanda heç qalıb tək. 15 gün qalıb. 14 gün mənə yanda olub. 15-16 gün uşaqlaşqədən qalıb. Mamam gedib çörəyi istatır verir uşaqlara. Xəbəriniz var sizin. Mənim anam baxır uşaqlara. Bunu nə deyim? Mənə o qədər əsəbləşdirəcək. Mümkün deyil umuya. Gülxanım. Bu ailə mümkün deyil. Neçə yaşın var? Mənim 30. 30 yaşın var. Sən deyilə bağışsın. Hə, olsun. Nə istəyirsən ki, ailən dağılmasın? Mən nə istəyirəm? Şərtlərinidir. Hə, bir dənə deyilən ki, bayram nəyə düzəlsin ki, ailən dağılmasın? Ay, onsuz o düzənəm deyil. Yox. Ay, xanım, şərtini dedir, bilək ki, nəyə görə, nə olsa ailə olur. Gül ki, mən... Niyə görə mən ondan ayrılmaq istəyirəm? Aha. Ona görə ki, o mənə heç bir zaman ailə kimi rəftar eləmiyir. Bu bir, bu bir. Ailə məsuliyyətində uşaqlarına qarşı uşaqlarına sevgi göstərmiyir. Bu iki. Mən 11 ildir fermalardayım, siz başa düşürsünüz. Fermalardayım. Get peynin içində özür istəyirəm. Ay xanım, bir dəqiqə deyən, o fermalarda, o peynin içində neçə uşaq xahiş edirəm. Fikirlərimizi montaj eləməyək, birimiz danışanda birimiz də eşidək. Deməli, o fermalarda, dünən dedim, bir daha sənə deyirəm, Gülxanım, hər dəfə fermanı belə bu cəmaatın gözünə gətirib qoymayın. O fermalarda bizim neçə-neçə analarımız, ali təhsilli, savadlı uşaqlar böyüdü. Bugün müəllimi, həkimi, nə bilim, nə danışırsan, ey sən? Ferma iki dəqiqədən bir peyin olubdu. Mikrofonu daşımaqdan qollarım qırılır, sizin bilirsiniz. Mən deyim sən nə istəyirsən. Şəhər. Bəli, sən istəyirsən ki, qəşək lüks sənətin olsun. Şəhər mənə lüks istəmirəm. Nə istəmirsən? Biraz öncə sən səhər mənə demədin. Bir dəqiqə, Ramil bəy. Nə danışsın? Düzgün danış. Sən bu kişiyə deyirsən, düzgün danış. Mənə gəlmirsən, mən sənə kömək edəcəm. Bu kişidən düzgünlük tələb edirsən. O bəziləri var, özündə baş verənləri görmür, başqalarından danışır. İndi sən də bu kişiyə düzgün ol deyirsən. Özün sən bugün, efir başlamamışdan əvvəl, mənim qəbul otağımda sən demədin mənə ki, Bakıda mənə bir iş tap. Dedim, qızım, niyə rayon? Dedi, Bakıda işləyirəm, da anam da uşağa baxacaq. Əşkədəm, dediniz rayonda olmaz, mən ona görə dedim, niyə nə qalacaq cibinə? Olar bir dəqiqə, ay xanım, ay xanım, qulaq as mənə. Buna haqqı da var, bu qadının buna haqqı da var. Bəli, bir dəqiq üzr istəyirəm. İstəyə-istəməyə. Boşanmaq istəyirəm, bir dəqiq üzr istəyirəm. Arışmamağa da haqqı var, boşanmağa da haqqı var. Bunlara görə sən boşanmaq istəyirsənsə, həqiqətən də bu kişi haqlıdır. Bir dənə çön sağındakılara bax. Çön bir dənə sağındakılara bax və Allahına şükür elə ki, bu günləri yeməyə çörəyim var. Eybi yoxdur, qolun dağılır, pul qazanır. Kimin üçün qazanırsan? Ailən. Uşağın üçün eləyirsən. Ona görə... Mən niyə görə mən qul olmalıyam? Mən nə məcburum? Sən niyə qulsan ki? Niyə qulsan ki? Hə, yaxşı, yaxşı, yaxşı. Ali təhsilim var. Xeyr, o... Yaxşı işləmək üçün, yaxşı qazanmaq üçün üzr istəyirəm. Oxuyardın, ali təhsil alardın, bir sənət sahibi olardın. Mən gedim xadiməli deyirəm uşaqlarıma görə. Nə olar xadiməli olanda? Nə olar xadiməli? Mən eləyənəm onu da uşaqlarıma görə. Onda demək ilə qollarım ağrıyır. Onda demək ilə qollarım ağrıyır. Mən altı bazar evə getmişəm, mən onları qucaqlamışam, onlar ağlayaraq məndən ayrılmıyorlar. Başqa məsələdən danışırıq. Siz deyirsiniz bir məsələdən dəqiqə başa digər məsələlərə keçmə. Lüks həyat yaşamaq istəyənsə, əladır, haqqındır, hamı yaşamalıdır. Bu kişinin bu günləri sənin lüks həyatı yaşamağa imkanı çatmır. Hərə gedəndə bilirdin də kimi hərə gedirsən. Yox, sən özün istəyirsən Bakıda yaşayıb, yaxşı lüks həyat yaşayasan. Onun üçün birinci lüks həyat üçün lüks düşüncə lazımdır. Bu bir.
lüks düşüncə üçün ya təhsilin olmalıdır, ya da xüsusi bir qabiliyyətin olmalıdır. Bacarığın olmalıdır. Əgər bu günlər qolunun ağırlığına görə qazanırsansa, dolanırsansa əla. Amma bir çön sağındakılara bax. Bu günümə şükür. İcazə verin. Ayo Mətanət xanım, Samirəni istəyirəm Şahin. Maman efirdə deyirsən, amma hələ bilmək olmaz. Maman efirdə. Xayiş edirəm, sakit, sakit, sakit. Bir də Kazboy gedib Qoşqanın xanım, bir məsələ var. Hanım bəy deyirsiniz, o qadının boşanma səbəbini mən nədə görürəm? Nəvaziş ala bilmir, görə bilmir bunda. Qadın kim özünü hiss eləmir və belə halda hər bir qadının boşanmağa haqqı var. Hər bir qadının şəraitin dəyişmək istəyinə haqqı var. Amma bu kişi onu təmin edə bilmirsə, boşanmağa da haqqı var. Bu yaxınlarda bir psixologun fikirləri yayılmışdı, emosional ehtiyacla bağlı. Düzdür, o söz düzgün işlənməmişdi. Telefon xəttindədir mi, Şahin? Mənim fikrimcə, bu qadın boşanma haqqı var və boşanacaqdır. Boşanmalıdır. Və bu bəyəfəndi də üç uşaq atası olaraq, əgər uşaqlar anasının yanında qalacaqsa, alimentini də verməlidir. Onu biz qınıya bilmərik. Qınıya bilmərik. Hər bir qadın evində sevdi. Alo, Mətanət xanım, buyurun. Nəvaziş görmürsə, boşana bilər. Ay, Mətanət xanım, mən şoktayım. Qaynana kürəkəni güdürmüş. Yalandı, hamısı yalandı. Nə yalandı? Qızın deyir, qızın yalan danışır. Ay, xanım. Ana gecən ağaç. Vay, vay, bunlar ana bala elə bir-birini oxşuyurlar. Dağırtandılar. Bura baxan, ay, bir dəqiqə. Bir dəqiqə. Hamınız bir-birin. Alo, ay xanım, ay xanım. Bal kimi xəbəri olub ki, xanımın oraya gəldi. Şahin, mən xayiş edirəm. Xanıma denən bir Şahin danış ondan sonra. Nə ürək, ay? O, nə ürək, sən aləm. Sən nə imkan versən, anan omuzu açıdasın. Sən təhvirsən. Alo, xanım, eşidirsiniz məni? Xanım, eşidirsiniz? Deyirəm ki, kürəkəninizi güdürmüşsünüz. Qaynananın kürəkəni güdməsini deyin, deşiddi. Mən kürəkəni güdən qaynanadan deyirlər. Yalanlar deyirlər. Onlar hamısı yalandır. Qızın deyiri. Ay, ana, bircə dəqiqə səbr et. Bu nədir? Ay, xanım, bayram deməyib. Qızın deyir, Gülxanım, deyir, anam güdəndə deyir, tutmuşdu. Hazır gülmüşəm mən onu. Mən onu hazır gülmüşəm. O gedib özü üçün gedib ki, mən hazır gülmüşəm onu. Güdən evləri, şeydir. Mən onu bir məhəllədə olurlar. Onu məhəllədə, hazır gülmüşəm. Onu güdən şəhərdə düşən iz və iz onu güdərdi. Açım açım izləyərdi. Mən deyirəm ki, bu qızın ayrılmasın. Mən heç yalandı, bir məhəllədə qonşu olurlar. Gedib oturub, yiyib, yatıb, içib, kev keçib özü üçün. Yalan da hamısı. Görmürsün, yalandan deyib ki, uşaqları bir mən saxlamışam. Öz işində oldu özü üçün. Ora gələnə o ki, o gəlib, ora gələnə ki, o hələ öz işində işləyir. Sizin həyat yoldaşınız dedi ki, mənim qızımı psixologa apar. Gəlin oradakı qonşulardan soruşun ki, o uşaqları kim saxlayıb, kim baxıb. Aç, susun, qoyun uşaqları. Görmürsünüz ki, deyir ki... Xanım, mən, baxın, ay Mətanət xanım, istəyirəm ki, bu ailə barışsın, hətta bununla bağlı Sən Axtarramın səhifəsində sorğu da qoydum. Tamaşaçılar necə fikirləşir? Bu ailə ayrılsın, yoxsa birləşsin? Yazın öz fikirlərinizə, əz tamaşaçılar. Dəhşət, dəhşət, mən şoktayım. Ay oğlan, sən bu qaynana ilə necə yol... Mikrofonu oynat. Fərli şey olsa, digədə ərvi saxladı. Ərin də onu görə sən qovub da çıxartıb səni övdən. Belə rəftar eləyib, o qaynana görmək. O qaynatam, qaynamaya xətrimi çox sev. O qaynata bir adam gətirə bilmir. Bunlar əlinə heç nəqən bir Allahın bir çayını da gətirə bilmir. Sən ananın atamın həyatda isə uşaq olmuş. Sənə mənim atam anam ayrılandı. Anasına bax, balasını al. Bir məsələ var. Sən anama özümü açma günah. Baxmadım, bir gözləmiyim. Mən belə insana barışaram, anamı təhqir eləyən insanla. Sən kimsən, ə? Düşmüşəm belə. Xeyr, mən sən mənə anamı təhqir eləyiz. Heç baxsan. Ayın axırıda ev yes, gəlcəkdə ev pulunu ver. Ay qız, sənə, Samirə, gətir onu, bax, bayram, bugün. Bayram sənə hədiyələr alır. Bayram mikrofonu götür. Nə istəmir? İstəmirəm də, barışmaq istəmirəm. Sən axı istəyirdin, nə olur? Xeyr, istəmirəm. İndi niyə istəmirdin? İstəmirəm də, bilirəm ki, eyni həyat yeni bir şey. Xanım, başını doldurur. Ay qız, sən özün mənə dedin, mən boşanmağa... Ay alayım ki, ay Gülnaz xanım, mikrofonu bağlayın da Gülnazın, xayiş edin. Arada söz var. Yox. Ay qız.
istemiyorum. Başka da varım istemiyorum. Gel bura Bayram. Gel. İstemiyorum. Sen beni özün dedin ki ben ayrılmaya gelmiştim. Ama başka barışmak istedim. Bu gece yatıp düşündüm ki ben yine hemen hayatı yaşayacağım. Yok. Başkanım, tamam, sizden bir daha xahiş edeyim sizden. Gel bura, yok, gel. Yoktan xahiş edeyim sizden. Sen bana her şeye itibar etmezsin. Valla o büyük oraya giden de anabala buraya can getirecek. Ahirde ya ölüm olacak. Barışmıram. Valla bile, bana böyle bir söz deyim abi. Gel bura. Bana ne gül verin, ne bir şey. Ben teze cüttü değilim ki bana gül verirsiniz. İstemiyorum. Teze cüttü. İstemiyorum, istemiyorum. Xahiş edeyim size. Çıkıp gelirim buradan. İstemiyorum Xoşqadam hanım. Ben onu gül ne yaparsın saklasın özünü. Bana lazım değil. İstemiyorum. Lazım da xahiş edirəm sizdən bir ana kimi, bir bacı kimi xahiş edirəm sizdən. Mən bura sizə sığınıb gəlmişəm. Məni alimenti istəmirəm Bayram. İnan ki istəmirəm. Valla get özünə yeni həyat qur. Ay sağ ol. Bax sənin ay xanım. Qızım sənin dərdin. Xoşqadam xanım. Sənin dərdin nə alimentdir, nə ailədir. Sənin dərdin çıxıb buradan bunu biabır eləməkdir. Bir, ikincisi də bəli, hər kəs bilsin mənə. Bəli, ay sağ ol. Ay sağ ol. Sənin dərdin odur ki, mən səndən boşandım, get məndən yaxşını tapa bilirsən, tap. Elə demək də. Ay sol, dərdin budur da bunu bayaqdan denən. Dərdim odur ki, uşaqlarımı alırım. Uşaqlarımla yaşayım. Get yaşa da. Ay, susuz uşaqlarımla yaşayım. Qadın ne deyirsə demək düz deyir. Bir kəlmə yox, sənin dərdin başqadır. Sənin dərdin odur ki, Bayram niyə vaxtında kim nəsə gedib gəzib, əgər olubsa. Keçmişdə, keçmişdə bir kişi olur, onun arvadı da Gülxanım kimi da belə dayanmadan danışır. Kişi bilmir canın bundan nə tər qutarsın, deyir, ay arvad, gəl səni həc ziyarətini aparım. Gedir, bilir harada quyu var. Onun yanında bunu sakitcə itəliyir, ora deyir, oxa, canımı qutardım, getdim. Səhər sonradan bir ayrı zəvvar keçir, su çəymək istəyəndə. Görür bir belə yekə əcdaha çıxır oradan, loğla. İstəyir, bıraxsın, deyir, ada məni bıraxma. Sənə nə istəsən verirəm, amma məni ora bıraxma. Deyir, niyə? Deyir, Züleyxa oradadır, Züleyxa. Demək, Züleyxa oradadır, o qədər danışırmış ki, o ilanın da başını xarab edir. Kişi gedir, deyir ki, bir patçağın boğazına dolanacağım, sən gələndə açılacaq. Bu danışmanız mənasız deyilsin, danışırız. Mən barışmıram, bir kəlmə. 5 il keçir, kişi bir gün yenə eşidir ki, bir ilan bir ayrı ölkədəki patçağın boğazına sarılıb. Gedir, deyir, aa, sən yenə sarılmısan, deyir, mən sənə bir dəfə kömək elədim. Niyə gəlmisən, deyir, a, kişi, məsələ məndə deyil, Züleyxa qapının ağzındadır. İlan açılır, qaçır. Bu ondandır. Amma bir məsələ də var da, qadınlar, dəyəri qadınlar, yoldaşlarınızdan nəvaziş, sığal, sevgi görmürsünüzsə, boşanın. Bir məsələ də var. Bir məsələ də var. Sevgini göstər ki, əvvəldən alasan. Kişini qadın daxilə itəliyir və ya qadın seçir. Qadın kişini istəsə seçir, istəsə itəliyir. Dəfələrcə mən görmüşəm ki, qadın gəlir, doktor, mənim ailəm dağılsın, elə ki, dağılmasın. Araşdırıram, şura altına girirəm, görürəm ki, qızım, sən özün bu kişini özündən itəliyirsən. İstəmirsən, sənin gözün başqasındadır. Qadın istəyərsə, qadın istəyərsə, sıfırdan da hər şeyi başlaya bilər. Qadın istəməzsə, göyün ən yüksəyi haradadır, orada da olsa, o kişini oradan belə tuturca, belə yerə atır. O dərəcədə də yox. Kişi elədir, nə o dərəcədə yox, nə danışır, ailənə ailə eləyən, 50 faiz edilir, qadının, Ramil bəy, qadın istəyəndə ailə ailə olur. Hər şey olur, bəli. Bu qız bu oğlanı istəmir, istəməmək harada qırılıb, bilmirəm, qırılıb aradasa. Qırılıb, ay sağ ol. Adam uşağı var ya sənin. O uşaqları düşün. Bir ailə istəyir, mümkün deyil. Artıq mümkün deyil. Bir dəqiqə, xayiş edir, mənim inanırsınız, ağzımda mənim dişim yox deyə. O ailə ki, mənim canım ağrıyanda. Diş qalar ağızda. Bunun dişləri mənim dişlərimdən yaxşıdır. Bu nə danışır? Xoşqa mənə qulaq asında, siz bir dəqiqə mənə qulaq asında. O qədər çərə döyməyə diş qalar. Bir baxın ki, mən dişim var. Ay, bax, nəyə baxın, valla dişləri yerindədir.